Salam, hər vaxtınız xeyir olsun, dəyərli Missiya TV izləyiciləri. Sizə sabaha 16 maya olan hava proqnozunu təqdim edirik. Görək ölkəmizi necə hava şəraiti gözləyir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, günün birinci yarısında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Səhər yarımadanın bəzi yerlərində qısa müddətə intensivləşəcəyi, şimşək çıxacağı ehtimalı var. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-13 dərəcə isti, gündüz 15-20 dərəcə isti olacaq. Atmosfer təzyiqi 765 mm civəsindən olacaq. Nisbi rütubət gecə 60-65%, gündüz 70-75% olacaq. Azərbaycanın rayonlarının bəzi yerlərində arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Bəzi yerlərdə arabir duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-14 dərəcə isti, gündüz 15-20 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə isti, gündüz 8-13 dərəcə isti olacaq. Hava məlumatını təqdim etdik əziz Missiya TV izləyiciləri. Bizdən bugünlük bu qədər. Görüşənədək.